Audio Jungle. Dördüncü turun ən maraqlı görüşüdür, mərkəzi qarşılaşmasıdır, bu da əbəs yerə deyil. Artıq 2004-cü ildən bu tərəfə, bu komandalar arasında keçirilən hər bir oyun, demək olar ki, böyük oyun adını alıb. Maraqlı statistikada görək, bu bərabərlik pozulacaq mı? Və yaxud yenə növbəti bərabərlik qeyd alınacaq, hər halda bunu biz 90 dəqiqənin tamamında görəcəyik. Hər iki komanda artıq meydana çıxır, Neftçi Qara, Lənkəran isə, Xəzər Lənkəran isə ağ geyimdə meydana çıxır. Qəbələ öz meydanında Qarabağa minimal hesabla uduzdu Vüqar Nadirovun vurduğu gol sayəsində və Qarabağ komandası turnir cədvəlinə inamla başlıq edir. 4 oyun 4 qələbə, beləliklə oyun başladı. Və top kapının üstündən keçdi. Adrian Skarlatake topa toxunsa da başla. Abdullayev topu rəqib üçün saxlayır. Elnur Abdullayevin ötürməsi sol tərəfə alındı. Alındı ötürmə. Embilo zərbə. Stamil Kömik. Zərbə top güneyə deydi. İnanılmaz vəziyyət. Etam Embilo. Benuahinin zərbəsi Saşa Stamenkoviç, təkrar zərbə isə Benuahi, Benuahinin zərbəsi, inanılmaz zərbə idi. İki gözəl hərəkət izlədik. Zuhair Benuahidən gözəl zərbə və Saşa Stamenkoviçdən eyni gözəliklə qurtarış. Fürsət düşən kimi rejissorlarımız həmin epizodu bir daha bizə təqdim edəcəklər. Çox gözəl, maraqlı vəziyyət idi. Xəzər Lənkəranoviç daha bir real gol vəziyyəti. Neyi vura bilmədi Junior Nildo? Heç kəs ona mani olmurdu, heç kəs. 2-3 metr məsafədən qapını dəqiq nişan ala bilmədi. Buyurun, baxın. Braziliyalı futbolçu bu bir qədər əvvəlki epizodun təkrarı idi. Gözəl zərbə Benuahidən və Saşa Stamenkoviçin qurtarışı. Bu isə Nildo'nun epizodu, fikir verin. Burada Nildo özü özünü günahlandırmalıdır. John Toshak da narazıdır. Təbii ki, buna görə. Ramos. Benuahi. Benuahi cərmə meydançasına daxil olur. Fariz Yusuf qalxdır. Denis Silva. Ernest Enfor topu qəbul edə bilmədi. Skarlatake, Tonkara. Emir Guliyev. Tonkara. Sadio Tonkara ötürməsi. Zərbə alınmadı. Təkrar zərbə. O da alınmadı. Və ikincidən zərbə olacaq. Bu isə, hörmətli tamaşaçılar, bir qədər əvvəl mübahisəyə səbəb olan epizod. Çox gözəl ötürmə Ernest Enfor! Orxan Sadıqlı! İki möhtəşəm hərəkət. Bu hərəkət Zuhair Benuahi ilə Saşa Stamenkoviç duelini bizə xatırlatdı yəqin. Həmin epizodu bir daha xatırladınız və Ernest Enfor'un gözəl qüvvətli zərbəsi, həmçinin Orxan Sadıqlının da gözəl qurtarışı. İki gözəl hərəkət. Yenə əs elə Ağabala Ramazanovun topa ilk toxunuşu idi bu. Ramazanov hücumu davam etdirir. Qapı qarşısında ötürmə. Guliyev avtomu ola bilər qazqala. Saşa Stamenkoviç. Bunu gözləyirdi Serbiyalı qolu kipir. Tərlan Guliyev azqala avtomu müəllif olacaqdı. Saşa Stamenkoviç buna imkan vermədi. Skarduelli. Skarduelli'nin ötürməsi Junior Nildo. Başqa bir real gol vəziyyəti qaçırır Braziliyalı. Bu fürsəti boşa verdi. Burada nə baş verir? Araz Abdullayev. Futbolçular arasında gərginlik və sarı vərəqəni Araz Abdullayevə göstərir. Görüntünü də gördünüz. Son dəqiqələrə qədər də təbii ki, təzyiq artıracaq. Hələ ki, istədiyi qolu vura bilmir John Toshak'ın komandası. Neftçi isə əks-hücum taktikasından istifadə edir. Ağabala Ramazanov bir rəqibini gözəl keçdi, ikincisini aldatdı. Zuhair Benuahidən gözəl ötürmə. Qapıya zərbə Stamenkoviç. Daha bir möhtəşəm reaksiya Saşa Stamenkoviçdən.
Neil Donuncu'nu değil bu ceza. Abdullayev yere yıkılır. Top Xəzərlə kenarında olduğu için Fariz Yusufov oyunu saxlamadı. Zuhair Binvahi ve bayrak havada, bayrak havada. Top kapıdan geçti ama buna kadar Fariz Yusufov fitini seslendirmişti. Oyundan kenar vəziyyət qeyd alınır. Zərbə vurmazdan əvvəl köməkçi hakimə baxmışdım, bayrağı qaldırmışdım. Junior Nildo, bir de baxırıq. Bəli, var. Oyundan kenar vəziyyət var. Açıq açıqlar görmüş. Sadiyə Tonkara yeniden sağ tərəfdə Bertucci'ni keçməyə çalışır Tonkara. Qayda pozulmayıb Tonkara. Nildo zərbə indirə bilmədi, hücum devam edir. Binvahi! Top kapıdan keçmədi. Neftçinin cənimə meydançası daxilində 5 futbolçu var. Elnur Allahverdiyev yaxşı oynayır. Şükürov. Xəzərlərin kənarının əki hücumu reallaşa bilər. Ağabala Ramazanov gözəl davan ötürməsi. Tonkara sağ tərəfdə boşluq var. Zor Binvahi irəliyir. Binvahi sağ tərəfi görür. Nildo! Nildo! Bəli, bugün Nildo anti-qəhrəman olacaq Xəzərlərin kənarının azarkeşləri üçün. Anti-qəhrəman junior Nildo. Cardozo qüvvətli zərbə ilə topu irəli vurur. Və bu da son. Beləliklə, mövsümün ilk böyük oyunu yekunlaşdı, hörmətli tamaşaçılar. Gol olmadı Lənkəran Şəhər stadionunda.